26 oktyabr qızımın 2 yaşı tamam olacaq. Bu il ad gününü evdə qeyd etməyə qərar verdik və hazırlıqlara artıq başlamışam. 24-26 oktyabr tarixlərində Bolmartda bənzərsiz endirimlər olduğu üçün gedirəm Bolmarta. Belə ki, alma, heyvanlar 97 qəpik, soğan isə 27 qəpik olacaq. Siyəzən təzə filə sümüklü 7 manat 99 qəpik deyil, 5 manat 99 qəpik olacaq. Amsafar kərə yağı 21.99 deyil, 13 manat 97 qəpik olacaq. Krokant şokolad, şəkər, şəkər tozu isə cəmi 7 manat 97 qəpik olacaq. Maslavina günə baxan yağı 4 manat 99 qəpik deyil, 2 manat 97 qəpik olacaq. Sevimli dad közləmə sosis 16 manat 79 qəpik deyil, 9 manat 97 qəpik olacaq. Agit Benz tuman bezi isə 39 manat 99 qəpik deyil, 21 manat 97 qəpik olacaq. Xəzər buğda unu 10 kiloqramlıq 29 manat üstü alış-veriş etdikdə 8 manat 99 qəpik deyil, 4 manat 97 qəpik olacaq. Sonda isə Ozio Plus ilə alış-veriş etdikdə 1,5% cashback qazanmağı unutmayın.